Onun həyatında hər şey şərt idi. Doğum tarixi, adı, soyadı, doğulduğu yer. Pasportundakı bu qrafalara yazılanlar böyüdüyü uşaq evinin əməkdaşlarının ürəyi istəyənlər idi. O, özü ürəyi istəyən kimi uşaqlıq keçirə bilməsə də, çox uşağın üzünü güldürmüş, ürəyini sevindirmişdi. Ötən əsrin 90-cı illərində, insanların gülüşə həsrət qaldığı günlərdə zavod-zavod, məktəb-məktəb dolaşır, hazırladığı kiçik səhnəciklərlə, yıxılan əyyaş, imtahanda kəsilən tələbə, müxtəlif növ gülüşlər kəşf edən obrazları ilə tamaşaçılarının üzünü güldürürdü Arif Quliyev. O günə çatana qədər isə çox çətinliklərdən keçmişdi. Özünü aktyor kimi sübut etmək üçün çoxlarını inandırmağı bacarmışdı. Elə həddə çatmışdı ki, artıq hər kənddə, şəhərdə ata-anası peyda olurdu. Onlarla tamaşada, televiziya filmində, kinoda ulduz kimi parlayan aktyor heç kimin qəlbini qırmır, hə, sənsən mənim anam, atam deyirdi. Səhv də deyildi. Axı, artıq Arif Quliyevi öz balası kimi sevən nə qədər tamaşaçısı var idi. Xeyr ola, Emiriş, xeyrdir. Şəhərdən kino çıxardandan gəlir. Ağlamalıdır, gülməli. Ağlamalı. Təəssüf ki, onun bəxti bala sarıdan da gətirmədi. Oğlunu gənc yaşlarında itirdi. Öz dərdini içində yaşadı. Bu yerdə şəxsən şahidi olduğum bir xatirəni bölüşməyi uyğun sayıram. Bir neçə il öncə çəkiliş qrupumuzla birlikdə Arif Quliyevin oğlu dəfn olunmuş məzarlığa gedirdik. Avtomobildə ön oturacaqda əyləşən Arif müəllim məzarlığa gedən bütün yolu sadəcə güldü, güldürdü, mahnı oxudu, başını pəncərədən çıxarıb onu tanıyan vətəndaşlarla zarafatlaşdı. İstər-istəməz bu hal mənə qəribə gəlirdi. Axı o hara getdiyini bilir, niyə bu qədər şəndi? Məzarlığa çatanda 180 dərəcə dəyişən, göz yaşlarına hakim ola bilməyən Arif Quliyevi görəndə başa düşdüm ki, o bütün həyatını aktyor kimi yaşamaq istəyir. Adi insan kimi yox. Səhnədə olsa da, olmasa da. Çünki yalnız aktyor kimi xoşbəxtdir. Çoxlarının gülüş ustası kimi tanıdığı xalq artistinin dramatik rolları da var idi. Elə özü də belə rolları ifa etmək istəyirdi. Rejissorları isə buna çətinliklə inandırırdı. Bəlkə rejissorlar da həyatı dramlar, faciələr içində keçən Arif Quliyevi səhnədə, ekranda da ağlatmaq, incitmək istəmirdi. Bugün isə o sənət dostlarını bəlkə də birinci dəfə incitdi. Haqsızlıqlarla qarşılaşdığı bu həyatdan gedişi ilə. Yeni dünyada yerin rahat olsun, aktyor.